Qurban Xəlilov 1906-cı il 15 noyabr Cənubi Azərbaycanın hazırki Ərdəbil şəhərində dünyaya göz açmışdır. 1932-ci, 1935-ci və 1937-ci illərdə Bakıda SM Kirov adına zavodda mühəndislik rəisi işləmişdir. 1935-ci, 1936-cı illərdə Sovet ordusunda xidmət etmişdir. 1937-ci, 1942-ci illərdə Leytnad Şumil SM Kirov adına maşın qayırma zavodunun direktoru olmuşdur. 1942-ci, 1945-ci illərdə Azərbaycan KP Bakı Şəhər Komitəsinin katibi vəzifələrində çalışmışdır. Qurban Xəlilov Naxçıvan MSSR Tikinti İdarəsinin rəisi, Azərbaycan SSR Tikinti Materialları Sənayesinin naziri muavini vəzifələrində də çalışmışdır. 1955-ci, 1958-ci illərdə Azərbaycan SSR Yerli Sənaye Naziri, 1958-1969-cu illərdə Azərbaycan SSR Maliyyə Naziri olan Qurban Xəlilov, 1969-cu 1985-ci illərdə Azərbaycan SSR Ali Sovet Rəyasət Heyətinin sədri, paralel olaraq 1970-ci ildən SSR Ali Soveti Rəyasət Heyətinin sədr müavini vəzifələrində çalışmışdır. 5 dəfə Lenin ordeninə, Oktyabr İnqilabı ordeninə, Qırmızı Əmək Bayrağı ordeninə, Qırmızı Ulduz ordenlərinin mükafatına layiq görülmüşdür. Qurban Əli oğlu Xəlilov 20 mart 2000-ci ildə Bakı şəhərində vəfat etmişdir.